Burada belə bir sual var ki, sualın yəni ki, məzmunu budur, başa düşdüyüm qədər. Yəni, duha namazıdır, vitr namazıdır, deyil, hər gün mü qılınmalıdır, yoxsa 3-4 gündən bir mi? Şək yoxdur ki, bütün nafilə namazları, bütün sünnə namazlarının hamısında məqsəd, iki məqsəd var. Birinci məqsəd odur ki, səni bu nafilə ibadətləri Allaha daha çox yaxınlaşdırır. Daha çox Allaha yaxın olmağını təmin edir. Və səni Allaha sevdirir. Ən çox insanı Allaha sevdirən əməllərdən biri nafilə ibadətlərdir. İkinci səbəb də, əgər qiyamət günü, ahirət günü, sorğu-sual meydanında, hesab meydanında fərz namazların əksik gələrsə, sayı əksik çıxarsa, onda o qıldığın nafilə namazlarından onlar əvəz olunacaq, ödənəcək. Çünki insan əgər Allah fərz elədiyi ibadəti əksik çıxarsa, onun bədəlini cəhənnəmlə ödəyir. Qayda belədir. Əgər əksik gələrsə, bu Allahın rəhmətindəndir ki, fərz namazların əvəz olunması üçün sünnə namazları Allah Azze və Cəllə dinlə hesab eləyib. Bu birinci məsələ. İkinci məsələyə gəldikdə isə salih insanların sifətindəndir ki, vitri heç zaman tərk eləmirlər. Vitri tərk eləmirlər. Gək 1 rəkat, gək 3 rəkat, 5 rəkat, 7 rəkat, 9 rəkat və bu şəkildə, müxtəlif şəkildə qılmağa hərisdirlər. Ona görə İmam Əhməd ibn Hənbəl rəhməhullah deyir ki, vitri tərk eləyən insan pis insandır. Vitri tərk eləyən insan pis insandır. Və sələflər həmişə vitri qılmağa həris olublar. Amma duha namazına gəldikdə isə duha namazı necə ki hədisdə gəlir, Peyğəmbər salsam deyir ki, əvvabilərin, yəni ki Allahın ən sevimli qulları, Allaha ən yaxın olan qullarının namazıdır. Əvvabilər olardı. Yəni çox tövbə edən, çox Allaha qayıdan, çox səmimi insanların ibadətidir. Və bunu da müsəlman bacardığı qədər qılır. Bunu gün təyin eləmək sünnədə gəlməyib ki, 3 gündən qılmalsan və yaxud da 1 gündən bir qılmalsan. Namaz nafilədir və müsəlman bunu qılmağa həris olmalıdır. Hər gün qılsa da icazəlidir, ara bir qılsa da icazəlidir. Məsələ fəzilət və savab məsələsidir. İxlasla.com saytı tərəfindən təqdim olundu.